İndi isə kilsəyə gəlmişik. İndi gəlmişik random bir restoranda oturmuşuq. Türkçədə adı bilmirik. İndi isə belə bir yemək yeyirik. Yüzlərinin dizaynı nə qəşəngdir belə. Şəhərin ortasında cənnət alması var. Hara getsək? Nuriye, biz hara getsək rus dilləri tapırıq. Sən çalış geride qalmasın. İndi isə gəlmişik köhnə Tbilisi tərəflərə. Dəhşətli yağış yağır. Burada kanatı görürsünüz. Dəhşətli yağış yağır. Yağışa düşmüşük. Bir neçə il öncə mən gəlmişdim buralara və buraları gəzmişdim. İndi təkrardan gəlmişəm. Yağış dəhşətli dərəcədə yağır. İndi gedirik Gürcüstan restoranına yemək yeməyə. Çox acımışıq, amma hələ bir yer tapmaq istəyirəm. İndi sonra kilsəyə gedəcəyik, sonra heykəllə şəkil çəkdirib, sonra ana heykəlinin yanına getmək istəyirik. Belə. İndi isə kilsəyə gəlmişik. Kilsənin içərisinə daxil olacaq. Bu tam Old Tbilisi'də olan kilsədir. Belə. Tiflis'in tarihi sokaklarında dolaşıyoruz. Şefek. Çürün düz qırağına düşür də bura. Burada ibadət edirik. Sənin ibadət olunan yeridir. Gör hara gəlib çıxır. İndi gəlmişik random bir restoranda oturmuşuq. Türkçədə adı bilmirik. Old Tbilisi'nin mərkəzindədir. Neyse, nasıl bir restoran? 3 dəqiqədə yemək gözləyirik də. Xəng almış gözləyirik. Ölürüm acından. Başka yediğimde. Ben de vurmalıyım. Ancak gezmişiz. Alemde yemeğe oturup ve yuxusuzluqdan ölürük. Gözlərimdən sonra yuxusuz qalan kimi dəqiqə gözüm qaçır. Şəkilləri ancaq üst tərəfdə yox, ancaq arxa fonda çəkdirdik və gəldik sifarişlərimiz. İndi isə dostlar kanata minəcəyik Tbilisidə. Belə bir kart aldıq. 2 nəfər üçün 12 lira ödədik və həm gediş, həm də dönüş üçün. İndi gedək oraları da göstərəcəm sizə. Şəfək xanım,
Kijk, zie je die paddenstoelen ding? Oh, ya. İndi isə belə bir yemək yeyirik. Gürcü yeməyidir. Gömürüm. Bir de barjonimiz var burada. Yüzlərinin dizaynı nə qəşəngdir belə. Həm də çox balaca puldur. Mən bir maşın xəstəsi olaraq harda bir fərqli maşın görürəm, onu mütləq çəkirəm də. Yaşıl rəng möhtəşəm görünür. Bu kimin heykəlidir, heç bilmirəm. Şəfəq, haradasan? Ürəyim qopdu yenə. Deyəcəm səni. Şəfəq xanım Türk kofesini təqdim edir. Gürcüstanda gəlib Türk kofesi içir. Şəfəq xanımın falına baxırıq, görək növbəti həyatında ona nələr gözləyir. Bu da Turkish Delight. Biz Türk sevdalısıyız arkadaşlar. Bax görüm. Neyse halim çıksın falim, neyse halim çıksın falim, neyse halim çıksın falim. Oldu zalim. Qəpiyi də qoyduq, tam oldu. İndi Nuriyen falına baxacağıq. Nuriyen, nə düşünürsən? Falda çıxan şeyləri çəkirəm indi evə gedəndə. Ayda nələr çıxıb Şəfəq. Ay Allah, kimin evini yıxdı? Çox qəşəng şeylər çıxıb. Kilsə, məscid, day qarışdırmış Allah aləmi haqqı. baxmalar. Wow da, yəni ciddən. Bu nədir belə? Burada bir dənə ciddən bax, bir də hündüşka ilə toyuq ya qarşı-qarşıya yatırıb. Burada belə köhnə kitablar satılır. Çok şirindiler, çok şekerler. Şəhərin ortasında cənnət alması var. Şəfəq yedin? Yo, niyə zəhərlənsən ki, almadı da. İndi isə gün batımını görürsünüz Tbilisinin üzərindən. Aşağıda Sül körpüsü. İnsanlar bu yaşıllığın içində gəzir. Doğrudan da burada parklar görürsən necə yaşıllıqdır. Bizdə yaşıllıq deyil axı. Belə pləkanlardan indi yuxarı qalxırıq. Qəsr kimidir bura.
İndi isə dostlar, Tbilisi'də son günümüzdür. Birazdan gidəcəyik Batumiyə. İndi gəzirik küçələrdə. Yolda bir dənə belə bir Mercedeslə qarşılaşdıq. Təptəzədir. Çox gözəldir. Sizə indi sıradan bir Tbilisi küçəsi göstərirəm. Şəfəq xanım orada gedir qabaqda. Şəfəq, alçalar çox gözəldir. Hardadır? Qoy belə göstərim. Başı doludur, əlini çatmır. Bu da əlini çatdıracaq. Boyumuz çatmadı, baxa-baxa qaldıq. Alçaldı. Neçə aldı? Kilosu 5 lar idi. Yox, kilosu 6 lar idi. 2-5 liraya aldıq. Belə. Sağlam ol. Şəfəq, arxandakı şeyə bax, böcəyə. Belə bir yerə gəlmişik. Hər yerdə qrafitilər var. Fotosesiya üçün çox gözəl bir məkandır. İki qız birlikdə başqa bir şəhərdə necə gün keçirdik, sizinlə bu videoda bölüşdük. Düşünürəm ki, çox maraqlı bir video alındı. Çünki bizim üçün həqiqətən də fərqli bir gün idi. Normalda günlərimiz o qədər sıradan keçir ki, bir gün ərzində fərqli yerləri görmək, çoxlu yerlərdə gəzmək həqiqətən də çox həyəcan vericidir. Biz ikinci günümüzdə artıq Batumiyə yola düşməli idik və taksi ilə biz gedirik Batumiyə. Təqribən 4 saat yarımlıq yolumuz olacaq və bu yol boyunca bəzi yerlərdə biz dayandıq və fasilələr etdik. Həqiqətən də o qədər gözəl mənzərələrdən biz keçdik ki, çoxlu fərqli kəndlər gördük, fərqli mənzərələr gördük. Həqiqətən də inanılmaz idi və yol boyunca heç sıxılmadıq. 4 saat, 5 saat bizim üçün necə keçdi, heç hiss etmədik. Və biz növbəti günümüzdə artıq Batumiyə yola düşürdük və burada o qədər qəşəng videolar çəkmişəm ki, həqiqətən də bu videodan sonra onları bir-bir sırayla paylaşacağam. Düşünürəm ki, bu videolardan daha maraqlı olacaq. Ona görə də kanala abunə olmağı, izləmədə qalmağı unutmayın. Əgər video xoşunuza gəldisə, mütləq rəydə qeyd eləyin. Sizin dəstəyiniz mənim üçün çox önəmlidir. Çünki video çəkmək, montaj eləmək həqiqətən də çox zəhmətli işdir. Hələ səyahətdə bunu video çəkənlər çox yaxşı bilir. Ona görə də bu zəhmətin qarşılığını görmək istəyirəm. Videonu bəyənin, kanala abunə olun, izləmədə qalın. Mən söz verirəm ki, çox maraqlı videolar sizinlə bölüşəcəm. İzlədiyiniz üçün də hər birinizə təşəkkürümü bildirirəm. Növbəti videolarda görüşərik.